Metrolarda ən təhlükəli yer platformalardır. Platformalarda çox hadisələr baş verir. Kiminin ayağı sürüşüb qatarın altına yıxıla bilər, uşaqlar qatarın hərəkəti istiqamətinə qaça bilər, qatarı gözləyərkən huşunu itirib qatarın altına yıxılma halı ola bilər. Digər hallarda isə sui-qəsdlərdir ki, bu zaman da insan özünü qatarın altına atır. Bu hallar bir çoxlarını düşündürdüyü kimi millət vəkili Aydın Mirzadəni də düşündürür. Tar platformasının yaxınlığında təqribən bir 10-15 santim məsafədə sədlər çəkilir. Bakı metrosunda da bunu qurmağın vaxtı gəlib çatıb. Və mən çox istərdim ki, Bakı metro rəhbərliyi bu məsələni diqqətə götürəydi. Dünyanın bir çox şəhərlərində, Seulda, Taybeydə, elə uzağa getməyi, lap qonşuluğumuzda olan Sankt-Peterburqda da belə şüşə materialdan təhlükəsizlik divarları qurulur. Bunların qurulması o qədər də çətin bir iş deyil. Bu işin Bakı metrosunda da görülməsi məsələsi yaxın illərdə olmayacaq. Metropolitendən şifahi formada belə dedilər. Azər Allahveranov isə deyir ki, metroda təhlükəsizliklə bağlı həmişə fikri var. Hansısa bir dayanacağa, peronda insanlar durur, ora bir qatar yaxınlaşan zaman qatarın saxladığı hissədə, deyək, həmin o plastik sətlərin deməli, hansısa bir hissəsi qatarın qapılarının açılması ilə eyni vaxtda açılır və nəticə etibarilə insanlar maneəsiz şəkildə deməli, qatara daxil ola bilirlər. Bunu bildik. Bilməli olan yenə maraqlı məqamlar var. Bu sədlər çox möhkəm materialdan olur. Yəni, onun bir insanın yumruqla, hər hansısa bərk materialla sındırması qeyri-mümkündür. İnsan boyundan hündür quraşdırılır. Bununla da onun üzərindən atlamaq mümkün deyil. Cəmiyyət isə daha rahatdır. Çünki bununla xoşagəlməz halları, hətta faciələri minimuma endirmək olur. Olan bir məsələ də var ki, metrolarda sarı xəttdən kənara çəkilin əmrini verən metro işçilərinin sinir sistemləri pozulmamış olur. Onun əmrini yerinə yetirməyən sərnişin tiplərini də görmürük. Deməli, sosial tərəflərindən biri də budur. Elə ona görə də sosioloq maraqlı məqamlar ortaya çıxardı. Düşünürəm ki, buna ehtiyac yoxdur. Ondandırsa, biz öz əhalimiz arasında bu ictimai yerlərdə davranma ilə bağlı daha çox maarifləndirmə iş aparmalıyıq və bu sahədə inzibati məsələlər daha çox rol oynaya bilər. Sosioloqun sözündən belə çıxır ki, metrolarda təhlükəsizlik divarları qurmaq lazım deyil. Bu artıq puldur. Çünki metrolarda xəsarət alanlar və ya həyatını itirənlər özünə qəsd etməyə düşünənlərdir. O da metro olmasın, nə olur olsun istədiyini edəcək. Deməli, maarifləndirmə işləri aparılmalıdır. Vaxt var idi, bu cür adamlar yer olaraq Qız Qalasını seçirdilər. Orada təhlükəsizlik siperləri qurulandan sonra qarşısı alındı. Daha sonra istiqamət Kiroğlu metrosu yaxınlığındakı körpü oldu. Orada da mühafizə polisi təyin olandan sonra yaşlılığa doğru dönüş oldu. Bu belə. Metropoliten isə təhlükəsizlik baxımından çox həssas yerdir. Əvvəldəki sözümə qüvvət olaraq bilməli olan hallar var. Uşaq da ola bilər, kimsə birdən-birə qabağa yeriyə bilər, kimsə başı gicəllənə bilər və nəticə etibarilə deyə qatarın qarşısına düşə bilər. Yəni bu tipli xoşa gəlməz halları minimuma endirmək, hətta demək olar ki, müəyyən mənada sıfıra da endirmək. Çünki söhbət o sətlərin bunun qarşısına almasıyla bağlı əsas deməli, funksiyası olacaqdır. Təhlükə hər yerdə təhlükədir. Bu, Seulda da, Taybeydə də, Madagaskarda da. Ona görə də insanların təhlükəsizliyinin qorunması üçün sistemlər yaradıb onu quraşdırırlar. Onların quraşdırılması o qədər də böyük maliyyə vəsaiti tələb etmir. Bahalı deyil. Bahalı olan insan təhlükəsizliyi onun canının sağ və salamat olmasıdır.